Sentyabrın 11-də təkbətək görüş başa çatdıqdan sonra Azərbaycan Prezidenti İlham Əliyevin və Gürcüstanın baş naziri İrakli Qaribaşvilinin nümayəndə heyətlərinin iştirakı ilə geniş tərkibdə görüş oldu. Nümayəndə heyətini ölkəmizdə bir daha salamlayan Prezident İlham Əliyev əmin olduğunu bildirdi ki, bu səfər iki tərəfli qardaşlıq əlaqələrinin inkişafına töhfə verəcək. Dövlətimizin başçısı ölkələrimiz və xalqlarımız arasındakı əlaqələrin böyük tarix olduğunu bildirdi. Xalqlarımızın hər zaman sülh və əmin-amanlıq içində yaşadıqlarını dedi. Prezident İlham Əliyev bildirdi ki, Azərbaycanla Gürcüstan regionda yaxından əməkdaşlıq edir. Dövlətimizin başçısı nümayəndə heyətlərinin iştirakı ilə keçirilən görüşdə ikitərəfli münasibətlərimizin müxtəlif sahələrinə dair məsələlərin müzakirə ediləcəyini dedi. Prezident İlham Əliyev vurğuladı ki, nazirlər ikitərəfli və regional əməkdaşlığa dair məsələləri həll etmək məqsədi ilə daim təmasdadılar. Gürcüstanın baş naziri İrakli Qaribaşvili ölkəmizdə olmaqdan böyük şərəf hissi duyduğunu dedi. Azərbaycana nümayəndə heyəti ilə ilk dəfə rəsmi səfər etdiyini bildirən İrakli Qaribaşvili Gürcüstan və Azərbaycanın yaxın dost, strateji tərəfdaş, qonşu və qardaş ölkələr olduğunu söylədi və bu əlaqələri daha da dərinləşdirməyin əhəmiyyətini vurğuladı.